Dünya belik olimpiadalarında yüksək nəticələr əldə edən məktəblilər və tələbələr qiymətli hədiyyələrlə mükafatlandırılıb. Mirasından çıxış edən Çağ öyrətdim işlətmələri şirkətinin Azərbaycan-Türkiyə özəl liseyləri baş idarəsinin müdir adi Mənal baş idarənin hazırda 10 lisey, 1 gimnaziya və 1 bitiməktəb 11 ali təhsil hazırlıq kurslarına ehtiyat etdiyini dedi. Təhsil müəssisələrində tədrim tərbiyə Azərbaycanın təhsil standartlarına uyğun aparılır. Liseylərdə təhsil alan şagirdlər hər il dünya bilik olimpiadalarında iştirak edir. 1994-cü ildən bu günə qədər liseylərin şagirdləri 65 qızal, 99 gümüş və 121 bürünc olmaqla 285 medal qazanıblar. Məzunlarının 99%-i hər il dünyanın müxtəlif universitetlərinə daxil olurlar. Mərasimdə çıxış edən Araz Ali təhsili hazırlıq kursları baş idarəsinin müdiri Arif Gömdəksiz 11 ali təhsili hazırlıq kurslarında şagirdləri Azərbaycan universitetlərinə qəbul imtahanlarına hazırlamaqla yanaşı Türkiyədə təhsil almaq isteyenlər üçün də kurslar təşkil etdiyini bildirdi. Kurs keçən şagirdlərin 90%-indən çoxu qəbul imtahanlarında müvəffəqiyyət qazanırlar. Qafqaz Universitetinin rektor Rəhimət Sənic bildirdi ki, bu universitet Türkiyə və Azərbaycan elmi-texniki və pedaqoji potensialını birləşdirərək yüksək səviyyədə ixtisas xarici dil və kompüter biliklərinə yelanmış mütəxəssislər təlimatı ən başaca məqsəd hesab edilir. Təhsil ocağında kredit sistemi tətbiq olunur. 4 fakültədə 21 ixtisas üzrə bakalavr hazırlanır. Mərasimin sonunda dünya bilik olimpiadalarında yüksək nəticələr əldə edən məktəblər və tələbələr qiymətli hədiyyələrlə mükafatlandırıldı. Ruslan Həsənli, Mansur Həsənov, Əmbər Hüseynov, xəbərlər.